Payız fəslində bir çox nevrotik pozuntularda, xüsusən də təşviş pozuntuları, panik pozuntu, hipoxondrik nevrozlarda narahatlığın artması tez-tez müşahidə olunur. Bunun bir neçə elmi izahı var. Birincisi, payızda günlər qısalır, günəş işığı azalır. Bu da melatonin və serotonin balansına təsir edir. Nəticədə əhval düşür, yuxu pozulur, narahatlıqlar artır. Həmçinin isti yaydan sonra birdən-birə havaların soyuması, təbiətdə dəyişikliklər, gün rejiminin dəyişməsi orqanizmdə əlavə stres reaksiyası doğurur. Yenə bu da nevrotik simptomları gücləndirə bilir. Həmçinin temperatur fərqləri, təzyiqin dəyişməsi, havadakı rütubət veqetativ sinir sistemini yükləyir. Veqetativ disfunksiyası olan insanlarda da payızda ürək döyünmə, nəfəs darlığı, titrəmə kimi simptomlar arta bilər. Payız fəsli başlayanda yay bitdi, yorğun dərs və ya iş mövsümünün başladığı düşüncəsi formalaşır. Bu da psixikanı sıxır, narahatlığı artıra bilir. Buna görə də nevrotik pozuntulardan əziyyət çəkən insanlar bu dövrlərdə olan narahatçılıqdan qətiyyən qorxmasınlar. Qısa müddətdə bədən yeni və adaptasiya olur. Ümidsizliyə düşmədən müalicələrini davam etdirsinlər.